mən 78-ci ilin 11 iyulunda mən Maşlar qəsəbə nümayəndəliyində işləmişəm orada. Sonra necə olduysa, məni oktyabrın 18-ində 2017-18-ci il tarixdə təzə müdür gəldi bizə, Xəlilov Əlizən Xəlilovlu. Gəldi mənə, dedi ki, mən sən işləri çatmıqdəm, sən gözəl insansan, beləcə. Sən demə, bunlar mənim üçün tələ qurublar. Mənim də xəbərim yox, mən də işimdə möhkəm idim. Əlizan müəllim də birləşdi orada Mavinlə, Cavadov Əhmədoğlu ilə birləşdilər. Sən demə, Əlizan müəllimin öz qohumu, tanışı var imiş, götürüb ora mənim yerimə qoymağa. İndi mənim sözüm yoxdur ki, hər kimdə olmaydı, qeyri sözüm. Siz onunla bağlı müraciət etdiniz harasa? Müraciət, mən heç nə, məndən gəldi Allah da ərzə aldı ki, biz mən səni işdən çıxartmıram. Qanunla, müqavilə ilə bütün kişilərdən ərzə alınır da, müdürlər gələndə. Bu, bizimlə müqavilə bağlamaq əvəzinə ərzə aldı bizdən. Ki, bunu mən oktyabr 18-i mən səhər işə gələndə, mənə çağırdı ki, mən səni işləmək istəmirəm. Dedim, ay balam, nə ad verirsən mənə çıxartırsan? Dedi ki, istəmirəm səni işləmək və salam. Çıxdım, gəldim evə. Hələ o günü mənim yerimə başqa adamı təyin elədi. Oturdu, o adam müraciət etmiş sarası. Müraciət elədi prezident aparatına, Mehriban xanıma. Sonra Allah onlara can sağlığı versin. Prezidentimizə, Mehriban xanıma. Allah onların ömrünü uzun eləsin. Müraciət elədim. Onlar yazdılar ki, pes onu bərpa elin yerinə. Bərpa eləmək əvəzinə məni yönətdilər bələdiyyəyə. Bələdiyyə düzdür, çox sağ olsun. Kollektivi çox gözəl kollektiv. Amma mən o yaş döyür axı. Mən qapı-qapı gezim. Çünki cəmaatın vəziyyəti çox kritik. Yəni ki, qaçqınlardır. Onlar da ulu öndərimizin bir məsələsi var ki, yəni ki, onlar bizə sığınıb. Onların imkanı yoxdur. Yəni bu hadisələr hamısı Maşdağa da baş verib, hə? Bəli, bəli. Məni götürmədilər qəsəbə nümayəndəliyində. Mən sonra təzə müdürə Şamil müəllimə müraciət elədim. Məndən diplom istədi. Mən ona əvəzində dedim ki, mənim 40 il stajım elə bir ki, hələ bir diplomdur da. Mən ona görə əvvəldən deyirdim ki, mən 40 ildə, yəni ki, diplom. Mən onu geyib oxuyardım, savad alardım. Mənim müraciətimə baxmadılar. Günün bu gününə qədər mən bələdiyyədə çətindir. Mən torpaq pulu yığa bilmirəm, əmlak pulu yığa bilmirəm, əziyyət çəkirəm, kommunal xərclərini ödəyə bilmirəm. Borca yığılıb boğaza. İndi hörmətli prezidentimizə yenə də müraciət eləmişəm. Gəlib cavab ki, prezident qəbul eləyib. Allah onların ömrünü uzun eləsin. Bəli, gəlir ki, mənim məktubuma da baxılacaq, cavab da veriləcək. Amma mənim işimə qaytarmadılar. İşinə qayıtmaq istəyirsiniz? Mən işimə qayıtmaq istəyirəm. Çünki cəmaatı məni sevir, cəmaatı məni istəyir.